Salam hər kəsə. Bu günləri elə bir avtomobil çəkirik ki, özümüzə də hələ də maraqlıdır ki, niyə bu vaxta kimi bu brenddən olan bir avtomobili çəkməmişik? Qarşınızda Skoda Rapid. Deməli dostlar, hava soyuqdur, artıq qış gəldi, qış çoxdan gəlmişdi əslində. Bugün ama soyuq günə təsadüf elədi, biraz üşürük, ama yanımızda çılğın, cəld bir avtomobil var. Niyə cəld deyirəm? Çünki rapid sözlü mənası elə cəld deməkdir. Bugünlər sizlər üçün öz kanalımızda ilk dəfə olaraq bir Skoda brendinin bir modelini çəkəcəyik. Rapid modeli 2020-ci il istehsaldır. Yəni bildiyiniz kimi 01 avtomobili bugün sizə təqdim eləyəcəyik. Mənfi, müsbət xüsusiyyətlərini qeyd eləyəcəyik. Bundan əlavə də öz fikrimi də bu videoda sizə çatdırmağa çalışacağam. Hardan başlayaq? Başlayaq istəyirəm biraz Skoda'nın tarixçəsindən. 2020-ci ilin son günlərini yaşayırıq və bu videonu niyə sırf 2020-də çəkməyə çalışmağımızın da bir mənası var. 2020-ci il Skoda brendinin düz 125 yaşı tamam olur. Yəni 125 il bundan əvvəl Skoda'nın ilk modelləri çıxmağa başlamışdır və 2020-ci il brendin artıq 125 yaşıdır. Onu sizə qeyd edeyim. Amma bu günləri Skoda'nın tarixçəsindən çox danışmayacağıq. Qısaca onu deyə bilərəm ki, bu məsələ Çexiyalılarla başladı. Çexiyalılar Skoda brendini yarattı, elədi, düzdü, qoşdu. Sonra 1-ci Dünya Müharibəsi gəldi, vırdılar. 2-ci Dünya Müharibəsi yenə oldu, yenə vırdılar. Avtomobili biraz özüm ilk növbədə baxdım, sürdüm və ümumi bir göz gəzdirdim. Həqiqətən, yəni ciddi deyirəm, həqiqətən bu qiymətə, bu keyfiyyət idealdır. Amma indi deyə bilərsiniz ki, Çexiya deyirsən, qardaş, bu almanların işidir. Tamamilə sizinlə razıyam, çünki artıq 2000-ci illərdə, 2000-lərin, yəni 2010-larda falan artıq VAG qrupuna daxil oldu. Yəni, qısaca desək, Volkswagen Skoda brendini aldı və artıq Skoda modelləri Volkswagen, yəni VAG qrupunun altında istehsal olunur. İlk növbədə baxanda bizim optikamız tamamilə LED-dəndir, yəni full LED-dəndir. Bundan əlavə bizim LED-dən olan gündüz işıqlarımız var, hansı ki avtomobilimizin ön hissəsində gündüz işıqları tamamilə qaş formasında görsəniz. 2020-ci il olduğuna görə istehsalımız, ona görə də heç kimdən geri qalmayacağıq deyərək, gördüyünüz kimi bizim ön radiator barmaqlıqlarımız da yenə belə böyükdür, iridir. Yəni, axıra hara gedir bilmirəm bu brendlərin, amma hamısında gördüyünüz kimi bu hissə böyükdür. Bundan əlavə duman əleyhinə aşağıda bizim işıqlarımız var və bu qədər, yəni qeyri-adi buradan nəsə knopkanı basırsan çıxırsa söhbət deyil, hər bir şeyimiz yəni standart zamanın tələbinə hər bir şey uyğundur. Kapotumuzu açaq, avtomobilin ürəyi ilə bağlı sizə biraz məlumat verim. Kapotun da açan yeri rahatdır ya bu dəfə, va. Biraz ağırdır, hə? Nə məsələdir bilmirəm, kapotlar artıq ağır gəlməyə başlayır. Ya da mən zəifləmişəm, karantin vurub mən. Motorxananın təmizliyi ilə bağlı heç bir şey deməyəcəm, çünki yeni bir avtomobildir, heç sürülməyib deyə, heç bir yerdə heç batıb eləməyib. Avtomobilimiz 4 silindirli, 1,6 litr həcmindədir və 1,6 litr həcmində olan Mərikdən 116 at gücü çıxardıblar. Ona da qeyd edeyim ki, turbo yoxdur. 92-nin tək sür, rahat. O söhbətə görə xoşuma gəldi və 116 at gücü 1200 kg ağırlığında olan avtomobil üçün o qədər də yəni zəif, cılız bir mühərik deyil. Amma burada bəzi mənfi və müsbət xüsusiyyətlər təbii ki sizə qeyd eləyəcəm. Son model olan demək olar ki, bütün avtomobillərdə Çin olsun, Korey olsun, Alman olsun, hamısında qardaş, avtomobilin Eco dediyimiz ECU beyinlə, bu da çox güman ki karopkanın beynidir. Bunlar həmişə çöldə qalır, o biraz xoşuma gəlmədi. Çünki biz Azərbaycanlı olaraq motorxananı naforlatdırmağı sevdiyimizə görə bunlara ziyan vermiş ola bilər. Yəni kimdəsə varsa fərqi yoxdur, sırf Skoda'dır yoxsa yox. Motorxananı yuduzduranda bunları bağlasaz yaxşı olar. Bu da məndən sizə bir məsləhət. Belə, mühərriklə bu qədər, hər bir şey yerli yerində, bir sözüm yoxdur deyəcək. Ona görə də kapotumuzu bağlayaq. İçi çox ləzzət elədi mənə içi. Kapotumuzu bağladıq, keçirik yan tərəfimizə. İndi videonun yarısında bölürəm biraz. İstəyirəm ki, biraz məlumat verim yüngül, sonra videonun qalanına da daha rahat baxa biləsiniz. Yanımızda gördüyünüz avtomobil, yəni bugün çəkdiyimiz bu avtomobil 30.900 manatdır. Qiyməti nəzərə al.
Sonra demek ki, kardeş bu niye, bunda niye 6-3 motor yoktu, 5 motor yoktu. Avtomobili alırsınız, 2 il garantiyası var. Hansı ki yürüyüş məhdudiyyəti yoxdur. İstəyirsən 1 milyon sür, istəyirsən 500 min sür. Fərqi yoxdur. Elə bir garantiyası var. Nəyə görə deyirdim? Çünki avtomobilimizdə 16 ölçülü yüngül lemli disklər var. Hansı ki bu avtomobilimizin rəqiblərində çoxsunda heç disk gəlmir. Çoxsunda dəmir disk olur, kalpak yapışdırırlar üstünə. Və elə də avtomobil satışa çıxır. Amma avtomobilimizdə gördüyünüz kimi özünün yüngül lemli diskləri var. Və ön, arka, əyləc sistemimizdə baraban falan yoxdur. Hamısı disk əyləci ilə təchiz olunmuşdur. Bonus olaraq onu da deyim ki, üstündə zavoddan Pirelli P1 təkərlər gəlir, onu nəzərinizə çatdırım. Həqiqətən qiymət performans avtomobilidir. Bundan əlavə də Skoda ömür boyu, yəni heç vaxt ən yaxşı, ən birinci, ən sürətli olmaq fikrində olmayıb. Mən həmişə Skoda'nı elə görmüşəm ki, avtomobil istehsal edir və həmin avtomobillə rahat hər bir yerə gedə biləsən. Bir problem yaratmasın və rahatlıqla istədiyin yola çıxa biləsən, yolda da qalmayasın. Keylisko sistemin qardaşınız göstərir sizə. Kilitlədim. Necə lazımdır, hər bir şey ideal formada da işləyir. Keçirik avtomobilimizin arxa tərəfində. Keçməmiş, onu da deyim ki, lükumuz yoxdur. Bunu bir mənfi xüsusiyyət olaraq göstərmək istəyərəm, yəni demək istəyərdim. Böyük-böyük Skoda. Brendin adı yazılıb. Bizim burada incə, piano black dediyimiz rəngdə bir spoilerimiz var. Arxada park radarımız var. Nədənsə səs boğucu çıxışı çıxartmayıblar. Səs boğucumuz isə alt hissədədir. Yəni görünməz formada eləyiblər. Bagajımızı göstərim. Bu avtomobildə ən çox xoşuma gələn xüsusiyyətlərdən biri də budur. Gördüyünüz kimi avtomobilimizin arxa hissəsi hatchback formada açılır. Buna görə də bir dənə bura bax. 3-4 dənə əmsin rahatlıqla, yəni manqalza da eləyərlər burada. O qədər böyükdür bagajımız. Bagaj çox xoşuma gəldi. Bonus olaraq onu nə deyə bilərəm sizə? Əgər bu bagaj sizə bəs eləmədsə, arxa oturacaqları da aşırdıb bagaj həcmimizi daha da böyük eləyə bilərsiniz. Paltar yuyan, nə bilim, soyuducu falan da apara bilərsiniz yəni evimizə rahatlıqla. Bundan əlavə bizim burada 12 voltluq çıxışımız var. Hansı ki nasos qoşa bilərsiniz təkəri doldurmağa, tostoran qoşa bilərsiniz avtomobillər üçün olan bagajı təmizləməyə və s. kimi şifizə yarayacaq bir çıxış qoyublar burada. 4 ədəd bizim ayaq altımız. Ehtiyat təkərimiz, açarı, damkratı falan hər bir şey ilə yerində tam formada gəlir. Bagajda örtmək üçün belə bir tutacaq var, oradan da tutub. Belə eləyirik. Bu hissəmizdə də bizim arxa görüntü kameramız var. O da yəni 2020-ci il istehsalı olan avtomobil üçün normal bir şeydir. Amma biz yenə də deyək. Avtomobilimizin ümumi xaricdən görünüşü bu qədərdir. İstəyirəm ki, keçək daxilinə. Biraz sizə interyerlə bağlı məlumatları verim. Sonra da başlayaq sürüş testimizə. Artıq Rapidin içində əyləşmişik. Deyəcəksiniz, çox tərifləyirsən bu videoda, yəni çoxdandır belə maşın tərifləmirdin, amma həqiqətən sözümdə bir şübhəsi olan falan varsa, Skoda Bakı mərkəzinə yaxınlaşa bilər, Babək prospektində yerləşir. Biz başlayaq. Deməli, sükanımız çox xoşumuza gəldi. Niyə? Çünki mən burada bir Maybach stili görürəm, Mercedes Maybach stili görürəm. Nəyə görə? Çünki Maybach rulda olduğu formaya oxşar bir formadadır və bundan da əlavə avtomobilimizin dəri sükanı var. Yenə də öz rəqiblərindən daha yaxşı olaraq nə isə qeyd edə bilərəm ki, bizim qol qoyduğumuz hissələr falan hamısı yumuşaq dəridəndir. Burada da ümumi belə bir boz brushed formada bir bizim burada kantlarımız gedir ta avtomobili 360 dərəcə örtür. Başlayaq yavaş-yavaş start-stopumuzu işə salırıq. Avtomobilimiz artıq işə düşdü. Biraz klimat kontrolumuzun kodunu alaq. Belə bir gözəl monitorumuz var. Monitor haqqında istəyirəm elə ilk növbədə başlayayım. Çünki biraz məlumatlar vermək istəyirəm monitorla bağlı. Monitorumuz sönülü olanda gördüyünüz kimi belə bir saat bizi qarşılayır. Belə dəyişə bilirik. Yəni 3 formadadır. Monitoru işə salsaq radioya bax, bir dənə telefə bax, bir dənə. Amma 3 saniyəlik radiomuza kod verəcəm. Niyə? Səsinə qulaq asa biləsiz deyə. Onu da buradan verməyəcəm, bax buradan verəcəm. Gördüyünüz kimi həqiqətən çox gözəl səs sistemimiz var, akustika qəşəngdir. O ideal
dəhşət deyil. Yəni bir 200 minli avtomobilin üzərində gələn akustika kimi deyil, amma özünə görə çox yaxşı formada bir akustikamız var. Telefonumuzu qoşa bilirik Bluetooth vasitəsilə və telefonda olan mahnıları falan burada rahat qulaq asa bilirik. Ümumi menüyə girsək, burada radio, telefon, yəni rus dilindədir interfeysimiz. Burada biz avtomobilə girək. Burada avtomobilimizlə bağlı daha ətraflı məlumatları bizə gördüyünüz kimi göstərir. 100-ə yanacaq sərfiyyatı olsun, bizim çənimizdə qalan benzinlə nə qədər yol gedə biləcəyimiz olsun, hamısını göstərir. Hal-hazırda 100 kilometrə 16.2 göstərir. Səbəb odur ki, avtomobil heç 100 kilometr getməyib. Çünki 13 kilometr sürülüb-sürülməyib bu yazıq avtomobil. Ona görə də sürəndən sonra 100 kilometrə avtomobilimizin göstəricisi kitabda 8.4-5 göstərir. Mən ən pis vəziyyətdə bu avtomobilin qovsan eləsən 10 litr falan yandırar, 11 litr yandırar, yandırmaz deyə düşünürəm. Trasta da təbii ki 5-6 litr benzin sərf eləyir. Yəni kitaba qalmadım da, gördüyünüz kimi öz fikirlərimi də sizinlə bölüşdüm. Sükanımızı dedik, amma sükanımızın üzərində olan multi knopkalarımızı demədik. Hansı ki burada da 2 ədəd bizim joystickimiz var. Bununla da rahatlıqla mahnıya pod verə bilirik, başqa da dəyişiklikləri eləyə bilirik. Bu monitor əgər sizin fikrinizi dağıdırsa, məsələn, mən hər dəfə bura baxım deyirsinizsə, bizim ümumi sürətlər göstəricimizin ortasında da bir panel var, monitor panelimiz var. Hansı ki, orada da bütün məlumatlar siz əldə eləyə bilirsiniz. Artıq avtomobilimizi idarə etməyə başlamışıq. Səs izolyasiyası çox xoşuma gəldi. Həqiqətən, yəni pəncərəni bir açan kimi, gələn səslə bağlayan kimi səsin yox olması həqiqətən onlar da yəni bir pluslardır ki, avtomobildə sizə məlumat verirəm. Bəli, indi keçək deyəsən ki, Fəxri, sən bizim başımızı bu, nə bilim, kolonka ilə azadından allatma, bunun transmissiyası ilə bağlı biraz bizə məlumat verir. Transmissiyamız VAG qrupuna aid olan avtomobil olsa belə sadə transmissiyadır, yəni DSG deyil. Yəni rahatlıqla rapidi alma səbəblərinizdən biri bu ola bilər. Amma onu da nəzərinizə çatdırım ki, haradasa son illərdə olan, son 3 ildə, 4 ildə, 5 ildə olan DSG transmissiyalarda elə ciddi artıq problem çıxmır. Əsas birinci DSG-lərdə, yəni 2010-ların əvvəllərində olan DSG-lərdə çox problem çıxırdı deyə bilirəm. Cahandar da təsdiqləyir bunu. Amma avtomobilimizdə, misal üçün, nə xoşuma gəlmədi, onu deyə bilərəm. Lükumuzu demişdik, o heç. Amma avtomobil biraz çox irəli atılıb elə bil ki. İrəliyə doğru bir 5 ili nəzərə alıb deyə düşünürəm. Avtomobildə USB yerimiz yoxdur. Bunun əvəzində isə bizim burada 2 ədəd ön hissədə 2, arxa tərəfdə də 2 olaraq Type-C girişimiz var. Yəni minimum iPhone 11 işlətməlisən ki, telefonu zaryatkaya qoya biləsən. Başqa da nə bilim, avtomatik pəncərə falan bunlar, yəni standart şeylərdir artıq bunlar demirəm. Düzdür, hələ də elə avtomobillər var ki, arxa şüşələri avtomatik deyil, mexaniki olaraq gəlir. Mənim ən çox xoşladığım, bəlkə də öz maşınımda yoxdur deyə çox xoşlayıram bu söhbətləri. Lüku misalsın hər dəfə deyirəm. Bundan əlavə bizim burada oturacaq isidicimiz var. Candır, sənkin də yandırır qardaşın. Özdə iki təbəqəlidir, yəni çox üstü, isti olaraq. Və bonus olaraq arxada da bizim həmin oturacaq isidicilərimiz var. Yəni, bunların olması çox böyük plusdur bu avtomobil üçün, yəni bu qiymətə görə. Və bizim bir sürprizimiz var. Onu da indi dönəndən sonra sizə göstərəcəm. Yəni, Rolls-Royce-la Skoda-nı birləşdirən cəhət deyə bilərəm burada. Hansı ki, həqiqətən özüm görəndə şok oldum ki, nə əcəb. Yəni, çünki hal-hazırda avtomobil brendləri pula çox qıtlıq eləyirlər. Hər bir şeydən kəsirlər ki, ucuz başa gəlsin. Amma Skoda bura bizə bir sürpriz yerləşdirib görüm. Burada arxadadır, buradan çıxardamayacağım, gözdə səndən verim. Deyə bilərsiniz, bu nədir? Termosa oxşasa da bu bizim çətirimizdir. İndi açsam, yığa biləcəyimdən əmin deyiləm deyə açmıram. Skodanın özünün çətiri də üstündə gəlir ki, qardaş, birdən o qəşək işi çox isti oldu. Hə. Qardaş, birdən yağışa yağmura çıxarsan, sənə lazım ola bilər. Yəni, çətir belə göndəriblər maşın üstündə. Bunu candır sənə verirəm. Ciblərimiz çoxdur. Burada stəkan yerimiz var, sənət qoymağa yerimiz var. Burada da hətta qol qoyan yerdə də belə bir cib ayırıblar ki, yüngülvari. Məsələn, misal üçün o evli adamlar olur, iki dənə telefon işlədir. Yəni, birini evə qaldırmır. Bu onun üçündür. Bunu qoydum bura, o bir telefonu, levi qaldı burada, misal üçün. Sonra burada bizim bardaçokumuz var, yenə sənətlər falan belə şeylər var. Avtomobilimizdə cruise control falan, hər bir şey var. Onları artıq deməyə ehtiyac yoxdur. LED-lər xoşuma gəldi, arxalı önlü full LED sistemi ilədir avtomobilimiz.
Pribor'daki, yəni baxırsan VAG'ı görürsən də, yəni bir VAG avtomobili olduğu dərhal bilinir burada. Bir dənə bəlkə getməyini yoxlayasan. Nu, ürəyin istəyir, nə yoxlayaq. 1.6 mühərik, 116 at gücü. Şey, biraz da üzü yuxarı getdim üstə da. 100 oldu. Məncə okeydir də. Nə istəyirsən, rahat get də. Ekonom avtomobil, ailə avtomobili, bagaj nə boyda? Yəni neçə də nəmisi demirəm də, yəni oturacaqları aşırtsan. Yəni soyuducu girir. Nəmisini özünüz hesablayın. Çox qəşəng. İndi avtomobilimizdə mənə xoş olmayan deməzdim, amma bu olsa daha yaxşı olardı dediyim və bunu deyəndə Reski birdən dərhal avtomobilin qiyməti yadıma düşür. Ona görə də qınamıram ki, yəni bunu qoymayıblar. Çox istəyərdim ki, bu avtomobildə dəri oturacaqlar olsun, məsələn, parça əvəzinə. Məsələn, o yoxdur. Amma belə multimedia məncə bağlayır, bu evləri bağlayır deyərdim. 6 kolonkalı Skoda'nın özünə məxsus audio sistemi. Avtomobilimizin istəyirəm ön tərəfdə olan sütunları ilə də bağlı məlumat verim. Sütunları elə formada quraşdırıblar ki, gördüyünüz kimi biraz aşağı yönümlü formada gəlir və biz burada o kör nöqtə dediyimiz, yəni ay sürtdüm, ay dəydi deyə dərdimiz yoxdur. Çünki ətraf çox rahatlıqla görünür. Yəni bununla da day nəsə sürtsəz day bilmirəm. İndi özü sürtəcək bu. Xanımlar bunu bəyəndi. Deməli dostlar, videomuz bu qədər idi. Əgər videomuz həqiqətən xoşunuza gəldisə, gəlmədisə də indi mənim xətrimə zəhmət olmasa bəyənməyi, kanalımıza abunə olmamısınızsa bir zəhmət abunə də olsanız, day onu eləyirsənsə zınqırava da bassın. Başqa da heç nə istəmirəm sizdən. Sağ olun, salamat qalın. Daha maraqlı, daha yeni videolarda görüşmək diləyi ilə. Bir dənə drift.